Cad çox gözəl evlad idi, çox ağıllı idi, evin tək uşağı idi. Cad onsuz da mənim qəhrəmanım idi. Tarverdiyev Nicat şöhrət oğlu. O artıq təkcə anasının yox, bütün Azərbaycanın qəhrəmanıdır. Qəhrəmanlığı isə əskərliyə gedəndən başlayıb. Müharibədə olduğunu ailəsindən gizlədib, hər zəng edəndə anasına belə deyərmiş. Yaxşı olacaq, arıxma. 44 gün uzun bir cəbhə yolu keçib, qəhrəmancasına döyüşüb Nicat. Qələbəyə saylı saatlar qalmış şəhid olub. 8-i Şuşa alınmışdı, Nicat zəng açdı. Biz danışdıq, onunla keçən gecə prezidentimiz İlham Əliyev bizim tam qələbə qazandığımızı elan elədi. Və mən çox sevindim, qurban demişdim və getdim qurbanları kəsməyə. Elə ayın 10-u saat 1 radələri idi, mən qurbanı kəsdiyim yerdə mənə hərbi prokuraturadan zəng gəldi. Prokurorun bir kəlmə sözü mənə, inanın ki, indiyəcən qulaqlarımdadır. Dedi ki, sizin oğlunuz qəhrəmandır. Tək evlad idi, ümidim olu idi, ötəsə olsun. Nicat Bakıda anadan olub. 132-134 saylı təhsil kompleksini, sonra Kooperasiya Universitetini bitirib. Qaydasız döyüş üzrə ölkə və beynəlxalq yarışlarda qalib kimi Azərbaycan bayrağına bürünən Nicat cəbhədən də elə bayrağa bükülü qayıdıb. Noyabrın 17-si, doğulduğu gün torpağa tapşırılıb. 22 yaşı tamam olurdu. O, öz ad gününə şəhidliyini hədiyə etdi. Tarix dərsində Nicat müəllimə Qarabağdan söhbət düşəndə deyibmiş ki, yəni dünə müəllimləri bizdə idi, onlar danışırdılar. Deyibmiş ki, Qarabağı biz alacaq. Acıqamılı rayonun Udulu kəndindəyəm. Deyirdi mənə, ana, burada toq eləyərsən, iki vətən oğlunda şəhid oldu balam. Heydər Əlif fondunun rəhbəri Mehriban xanıma. Öz təşəkkürümü bildirəm ki, o bizim dərdimizə şərik olaraq və evimizə nümayəndələrini göndərmişdi. Nicat qələbəni görməsə də, adını heç zaman unudulmayacaq qəhrəmanların sırasına yazdı. Hamı gedir onun ziyarətinə. İkinci Fəxri Xiyabanda General Polat Həşimovun yanında dəfn olunub. Nicat qəhrəmanların yanına getdi. Firuzə Nadir, Atababa Vəliyev, Fatimə İsmayılova, xəbərlər.